Mən sizə birinci xanım və birinci vitse-prezident Mehriban Əliyevanın regionlara olan son səfərlə bağlı sual vermək istəyirəm. Bu dəfə xanım öz ailə üzvü ilə qızı Leyla Əliyeva ilə Şamaxı və İsmayıllı rayonlarına səfər etdi. Kifayət qədər maraqlı səfərdir ona görə ki, artıq əhali arasında müxtəlif yozumlara səbəb oldu və daha bir ailə üzvünü bu dəfə Leyla Əliyevanı siyasi həyata atmaq cəhdi kimi dəyərləndirildi bu səfər ki, artıq söhbətlər gəzir ki, onun ələxüsus da Şamaxı rayonuna səfəri təsadüf deyildi və onun Şamaxıdan Milli Məclisə deputat kimi irəli sürülməsi kampaniyasına start verilib. Siz bu səfəri necə dəyərləndirərdiniz? Mən ilk növbədə İlham Əliyevin tədricən arxa plana keçirilməsi istiqamətində və Mehriban Əliyevanın təbliğatının daha bir ştrixi kimi dəyərləndirirəm. Bilirsiniz, Seyid Xanım, biz bu barədə danışmışıq sizin efirinizdə. Son aylarda İlham Əliyev ilə bağlı qeyri-müəyyənliyi, belə deyək, söz-söhbətləri elə hökumət özü yaradı. Çox maraqlıdır ki, indiyə ailənin daxilində hansısa bir qərar veriblər. Ya bizim bilmədiyimiz nəyisə bilirlər, biz bilmirik, ona uyğun davranırlar. Amma öz davranışları ilə sanki ilk növbədə ətraflarına, sonra da bütövlükdə topluma bir mesaj verirlər ki, İlham Əliyev hansı motivlə, hansı səbəblə olur olsun siyasətdən çəkilir və onun yerini Mehriban Əliyeva tutmağa çalışır. Bak, əsas görüntü bundan ibarətdir. Oturun, məsələn, bir jurnalist araşdırması eləmək olar. İstənilən şəxsi mən bunu deyirəm. Şəxsən sizə yox. Baxmaq olar. İnternetdən axtarış eləyib, baxmaq olar ki, son 2-3 ayın ərzində İlham Əliyev dövlət başçısı olaraq hansı işlər görüb? Bir neçə dəfə hansısa açılışlarda qısa müddətli görüntülər var. Qısa müddətli görüntülər hansı açılışlarda? Bu ölkənin problemi mi yoxdur? Bu ölkənin dövlət başçısını görməyinə iş mi yoxdur? Niyə bu ölkənin bu qədər problemləri varkən bu işlər görülmür? Və əvəzində orada deməli azalmış fəallığı birinci vitse-prezident doldurmağa cəhd göstərir. Orada da bir hansısa bir gözə görünən bir iş yoxdur açığı. Amma indi öz təsəvvürlərinə görə də hər halda Mehriban Əliyeva İlham Əliyevin hansı məqsəd və niyyətlə olmasından asılı olmayaraq azaltdığı fəallığın kompensasiyası ilə məşğuldur. Onu doldurmaq istəyir və belə bir görüntü yaratmaq istəyirlər ki, bəli, prezident hansısa səbəblərdənsə çox da aktiv işlə məşğul deyil, amma onun əvəzinə birinci vitse-prezident fəallığını ona proporsional olaraq artırır. Birinci, mənim şəxsən açığı gəldiyim qənaət bundan ibarətdir. İkincisi, Mehriban Əliyevanı özün, qızının müşayiət eləməsi bu, bütün bu işgüzar görüşlərdə. Təbii ailə üzvüdür. Hər kəs ailə üzvləri ilə istirahətə, gəzintiyə, qonaqlığa və s. deməli, alış-verişə getməsi tamamilə təbiidir, gözləniləndir, doğaldır. Amma dövlət işi ilə bağlı heç bir dövlət vəzifəsi olmayan övladının onu daimi olaraq müşayiət eləməsi, əlbəttə ki, bir tərəfdən mən rast gəldim, elə sizin efirinizdə hörmətli Qubad bəyin səsləndirmişdi ki, ola bilsin ki, Leyla Əliyevanı həmin regiondan deputat təyin etdirmək planları var, amma başqa bir məsələ var. Yəni adamlar heç çəkinmədən, millətdən çəkinmədən o hakimiyyətin ailə mahiyyətini açıq-aşkar nümayiş etdirirlər. Baxın, deməli, hakimiyyətin qurucusu olub, demək ki, Heydər Əliyev hakimiyyəti ötürüb oğluna, oğlu ötürməyə hazırlaşır həyat yoldaşına, həyat yoldaşı da onu müşayiət edir yanında, qızı, demək təmiz bir krallıq hakimiyyətindən, şahlıq hakimiyyətindən sanki gedir söhbət. Mütləqiyyətdən, heç bir hüquqi dövlətdə, heç bir cümhuriyyətdə belə şey ola bilməz. Başa düşürsünüz, əziz həmvətənlər. Bizə açıq nümayiş etdirirlər ki, bunlar hakimiyyətin ailə təbiətini gizlətməyə heç çalışmırlar da. Elə bizim ailənin hakimiyyətidir, özümüz bilərik. Öz ailəmizin daxilində necə vərəsəliklə sizin ailənizdə atanızdan, babanızdan qalma bağ evini, evi, maşını, öz bacı, qardaş, öz aranızda necə bölüşürsünüz? Bax, bunlar da bizə o mesajı verirlər ki, hakimiyyət bunlara ata-babadan qalmadı. Öz aralarında məsləhətləşərlər, o şəkildə də həll edirlər. Konstitusiyanı dəyişiblər, hətta yaş sənci də yoxdur. İstəyəndə başqa bir
az yaşlıya da ötürmək imkanlarını düşünürlər özləri üçün. Bax, ikinci məsaj budur. Ailə hakimiyyəti, əgər indiyə qədər deməli İlham Əliyev görünürdüsə, yanında həyat yoldaşı, indi də deməli Mehriban Əliyeva yanında qızı, deməli burada bir əqidə, bir komanda, bir dövlət ərkanından söhbət gedmir, bir ailə təbiətindən, ailə hakimiyyətinin təbiətindən gedir məsələn. Üçüncü vurğulamaq istədiyim məqam bu səfərlərdə. Deməli, 19 yanvardan sonraki bunlarda bir qorxu yaranmışdı. Ha. İlham Əliyev gedib Axtuda məktubları topluyurdu, bunlar adamlarla qucaqlaşırdılar, selfi çəkdirirdilər, xalqın arasına çıxmışlar, hansısa rayonda deyəsən oxumuşdu da İlham Əliyev, biraz çoxlu adamla görüş də təşkil etmişlər, icazə vermişlər ki, məmurlar qovma rəbələrini də gətirsin görüşə, yadına düşdü. O zaman mən nə dedim? Dedim, bu bunların təbiəti deyil. Bunların təbiəti deyil, bu bir maskadır. Və o maska düşdü. Yenə də nə oldu? Xalqdan ayrı bir hakimiyyət. Mehriban Əliyeva kimlə görüşdü? İcra hakimiyyətinin işçiləri, idarə rəhbərləri, dövlət qulluqçuları. Heç bir xalq söhbəti yoxdur. Səfərdən xalqın xəbəri olmadı. Xalqı ora yaxın buraxan olmadı. Xalqdan kimsənin xəbəri olmadı. Yenə də həmin o 20-30 nəfər rəhbər işçilər ofislərdə oturub icra strukturlarında çalışan əməkdaşlarla güya xalq adından görüş keçirdilər. Gördünüzmü əziz səhmətənlər? Bax, bu da 3. Hakimiyyətin xalqla qopuq, ayrı olmağının nümayişi. Və nəhayət, altını cızmaq istədiyim 4. məqam. Yenə də gözdən kül üfürmək. Yenə də səmimiyyət görüntüsü arxasında yenə də xalqdan ayrı olmaq və xalqa minnət qoymaq. Deməli, Şamaxıda İsmayıllıqdan zəlzələ olub, minlərlə insan əziyyət çəkib, evi dağılıb, yarım dağılıb, onu təbii ki, kim düzəltdirməlidir, dövlət. Suğorta sistemi yox, dövlət bunu düzəltdirməlidir, hər yerdə bu belədir. Azərbaycan dövləti bunu düzəltdirməlidir, şəxsi pullarla eləmirlər ki bunu. Amma görürsünüzmü, xalqa minnət qoymaq fürsəti kimi baxırlar. Həmin o zəlzələdə dağılmış evləri düzəltdirdiklərinə görə xalqa minnət qoyurlar. Hə, orada sakinlərin birinin evinə gedib, orada çay süfrəsi arxasında oturmaq yaxşı bir gözəl bir işdir. Xalqa yaxın görsənmək istəyirlər, buna görə heç olmasa yenə də min şükür deyək. Amma siz gördünüzmü, asfaltı düz evlərinə qədər çəkiblər. Nə olardı ki, Mehriban Əliyeva hamının getdiyi o kənd yollarında 15 metrə addımlasaydı? Hə? Nə olardı? Niyə o ev üçün ayrıca təzə asfalt çəkilmişdi? Şamaxının, İsmayılının, daha neçə sakininin düz qapısının ağzına qədər asfalt çəkilib? O insanlar necə yaşayırlar? Sən doğrudan da istəyirsənsə, vətəndaşının evinə gedəsən, onun real vəziyyətini biləsən, nə olar ki, onun bütün həyatını yaşadığı həmin o kələ kötür yollarda bir 15 metrə siz gedib gələsiniz. Görürsünüzmü? Yenə də xalqdan qopuqluq. Hə, amma 19 yanvardan sonra, zəlzələdən sonra Şamaxıya gedəndə İlham Əliyev xatırındadır. Orada seçməmişdilər, təmir eləməmişdilər. Doğrudan da bir nənənin evinə getmişdi, orada səliqəsiz idi hər şeydi, oradan da nimdaşlıq vardı, baxımsızlıq vardı. O əlbəttə ki, başqa bir eybini göstərirdi hakimiyyətin ki, niyə görə bu qədər varlı məmləkətin bu qədər kasıb vətəndaşı olmalıdır. Amma onun müsbət məqamı vardı. Hər halda o zaman hiss olunmuşdu ki, İlham Əliyev daha çox yaxın görünmək istədi xalqa və təmtərağdan kənar həmin o kasıb nimdaş evə gedib o vətəndaşla, o yaşlı axıl nənə ilə o söhbəti eləmişdi. Amma deməli, bir balaca özlərinə gəliblər. O saat nə baş verdi? Həmin o gediləcək, seçilmiş kiminki evinə gediləcək o PR üçün o evə ayrıca asfalt çəkdilər. Bundan əvvəl İlham Əliyev getdiyi pambıq tarlalarına asfalt çəkirdilər. O şəkillər sosial şəbəkələrdə çox geniş yayılıb. Pambıq tarlına, pambıqçının yanına gedirsən. Pambıqçının yanına gedirsən, amma pambıq əli ilə toplayan insanın düz yanına qədər sənin üçün ayrıca asfalt çəkirdilər. Belə də xalq hakimiyyəti olar, belə də xalqla yaxınlıq olar. Həmin o PR-ın hansı qiyməti olacaq ki? Olmayacaq o PR-ın heç bir qiyməti. Qeyri səmimilik göz deşir. Bax, ona görə də hesab edirəm ki, yekunlaşdırsa bu mövzunu, Mehriban Əliyevanın həmin səfərləri birinci onu nümayiş etdirdi ki, o İlham Əliyevin hansısa məqsəd və motivlə boşaltdığı yeri doldurmağa çalışır, aktivliyi kompensasiya eləməyə çalışır, həmin o azaldılmış aktivliyi.
ailə hakimiyyətinin davamlı olacağının mesajını verir və gələcəkdə də bu hakimiyyət bunlarda qalsa, ailə hakimiyyəti mahiyyəti dəyişməyəcək, xalqdan uzaqlıq da olduğu kimi davam edəcək, xalq adı altında bunlar yalnız öz tabeliklərində olan məmurlara başa düşürlər. Təşəkkür edirəm, Əli bəy. Mən bildiyiniz kimi ABŞ-da İlham Əliyev iqtidarının bir lobbyçi qrupu çalışmaqdadır. Daha doğrusu müqavilə ilə və Azərbaycanı bu ilin əvvəllərində islahat kampaniyası aparlanda bu lobbyçi qrup da burada yazılar dərc olmasını təşkil edirdi, görüşlər keçirirdi ki, İlham Əliyevə çətindir, o islahatlar aparmağa çalışır, amma bir qrup radikal ona mane olur bu islahatların həyata keçirilməsində. Mənə bu günlər, yəni sizin də dediyiniz ki, Mehriban Əliyev görüntülənməsinin intensivləşdiyi bir vaxtda başqa bir söhbətin mən şahidi oldum ki, bu dəfə artıq həmin o lobbyçi qrup deyir ki, bəs Mehriban Əliyevaya çətindir, çünki o qadındır, o xanımdır və buna görə ona maneələr törədilməkdədir. Sizin buna münasibətiniz doğrudanmı, əgər Mehriban Əliyevaya etiraz olacaqsa ailə hakimiyyətinin davamçısı olmaq olmasına, bu onun qadın olduğuna mı görə olacaq? Xeyr, Sevinç xanım. Çox sağ olun bu sual üçün. Mən elə tamaşaçılarımız üçün də bu barədə danışım. Bax, şəxsən özümlə. Mən, deməli, İlham Əliyev tərəfindən Mehriban Əliyeva birinci vitse-prezident təyin olunana qədər heç çıxışlarımda Mehriban Əliyevanın adını da çəkməmişəm. Nəinki onu tənqid eləmək. Ümumiyyətlə adını da seçməmişəm. Mən yalnız İlham Əliyev haqqında danışmışam. Mehriban Mehriban Əliyevanın adı mənim leksikonuma nə vaxt daxil olub? Həyat yoldaşı onu birinci vitse-prezident təyin edəndə. Yəni, mən İlham Əliyevin həyat yoldaşı haqqında danışmıram. Mən ölkənin birinci vitse-prezidenti haqqında danışıram. Hansı ki, o bu vəzifəni həyat yoldaşından ənam, bəxşiş, mükafat olaraq alıb, heç bir haqqı eləmədən alıb, heç bir ona uyğun adekvat fəaliyyəti olmadan alıb. Ona görə də ailə hakimiyyətinin davam etməsi üçün qurulan bir sülalə trampili əlbəttə bizim üçün legitim tənqidi hədəfdir. Əgər ölkənin hakimiyyəti bir ailə tərəfindən qəsb edilibsə, bizim üçün artıq nə fərqi var ki, həmin o qəsb edən adam qadındır, yoxsa kişidir, yoxsa yaşlıdır, yoxsa biraz cavandır. Əgər bu millətin haqqı qəsb olunursa, əgər ölkədə bizim hamımıza utanc gətirən bir ailə hakimiyyətinin 50 ildən də artıq davam etməsi üçün planlar qurulursa, biz indi bu barədə danışmayaq ki, bu adam xanımdır, qadındır, yaxud da kiminsə həyat yoldaşındır, kiminsə anasıdır. Bu ilk növbədə hakimiyyət iddiasını ortaya qoymuş şəxsdir. Ona görə də publik şəxs olaraq zəhmət çəkib çox rahat bu tənqidlərə qatlanmalıdır. Qaldı ki, bizlər tərəfindən indi də bu arqumentlə müdafiə eləməsi, bunun hamısı saxtadır. Görün, neçə illər ərzində, neçə islahat nağılı quraşdırıb, hamısını da iflasla başa çatıb. Hələ 2000-ci illərin əvvəllərindən o nağılı birinci dəfə İlham Əliyevin önü üçün quraşdırmışdılar. Bütün dünyaya səfərlənmişdilər. Bu gəncdir, ingilis dilini bilir, böyük islahatlar aparacaq. Əliyev komandası ona mani olur, cuya. Nə oldu? Atasından xeyli agresiv, xeyli qeyri-demokratik oldu. Hətta elə vəziyyət yaratdı ki, kül halında adamlar dedilər ki, bəli, hətta Heydər Əliyevin qurduğu avtoritarizm də indiki İlham Əliyev idarə etməsindən nisbətdə götürəndə, müqayisədə götürəndə yaxşı olub. İlham Əliyev bütün göstəricilər üzrə keçdi, negativ göstəricilər üzrə atasını. İndi də həmin nağılı quraşdırmaq istəyirlər Mehriban Əliyevanın ətrafında. Mehriban Əliyeva bu imici yarada bilməz. Bilirsiniz niyə görə? İlk növbədə ona görə ki, nə zaman o milyardları qazandı? Niyə görə onun milyardları var, məsələn mənim yoxdur? Harada qazandı o milyardları? Hansı əmək fəaliyyəti ilə qazandı? Niyə görə dünyanın hər yerində onun övladlarının adına nəhəng şirkətlər, milyardlıq şirkətlər, offshore hesablarda milyardlar olmalıdır? Haradan oldu bu? Ona görə də bütün bu kampaniyalar heç bir nəticə verməyəcək, Sevinç xanım. Azərbaycan xalqı başa düşür ki, onu aldatmağa səy göstərirlər.
bundan sonra da aldatmağa çalışacaqlar. Hakimiyyətin daxilində heç bir mütərəqqi, müsbət dəyişiklik baş vermir. Baş versə bunu biz hamımız görərik. Baş versə bizim bir ildir. Bir ildir sərbəst toplaşma azadlığı əlimizdən alınıb. Biz orada görərik bu müsbət dəyişikliyi. Siyasi məhbuslara münasibətdə görərik bu dəyişikliyi. İşgəncə verən şəxslərin münasibətdə biz görərik bu dəyişiklikləri. Şəffaflıq yaradılmasında biz görərik bu dəyişikliyi. Görün, hansı vəziyyət yaradıblar ki, prokurorluğu hansı günə qoyublar ki, yaxşı, mən başa düşdüm, prokurorluq Əliyevlərlə bağlı iş qaldıra bilmir. Landramatla bağlı ona biz məktub yazırıq, cavab verə bilmir. Azərbaycan landramatı ilə bağlı. Başa düşdüm, nazirlərlə bağlı məsələni qaldıra bilmir. Amma sizin nəfrinizdə də danışıldı. Kənd təsərrüfatı nazirliyinə bağlı dövlət aqrar şirkəti 5 manat olan kisəsi soğanı uşaq bağçasına 35 manata satdırır. Və buna da prokurorluq münasibət bildirə bilmir. Görün, nə günə qoyublar ölkəni? Hansı islahatdan söhbət gedir? Necə islahatçı imici yaradıla bilər? Xalq adı altında yalnız idarə müdürləri, icra hakimiyyətin işçilərilə söhbət aparılır. Budur mu islahat? Ona görə də hesab edirəm ki, o lobbi şirkətlərinin nə danışmağından asılı olmayaraq, Azərbaycan xalqı üçün ona rəhbərlik eləyən ailədən kimin birinci, kimin ikinci olmağının çox önəmli bir fərqi yoxdur. Əgər mahiyyətcə hakimiyyət ailə hakimiyyətidirsə, əgər mahiyyətcə hakimiyyət xalqdan alınmış mandatla yox, xalqın üzərində qələbə çalmaq, zor gücünə, dəyənək gücünə, xalqı əzmək bahasına qurulubsa və əzmək bahasına davam edirsə, orada artıq ailə üzvlərinin öz aralarında rolları necə bölüşdürməsinin heç bir fərqi yoxdur. Həmin adamlar qadındır, kişidir, cavandır, yaşlıdır, ondan asılı olmayaraq, Azərbaycan xalqı açılım istəyəcək, demokrati istəyəcək, ailə hakimiyyətindən imtina olunmağını istəyəcək və əgərləri, məsələn, Mehriban Əliyeva özü haqqında islahatçı təsəvvürləri yaratmaq istəyirsə, birinci vədir ki, eləyə biləcək addım bu olmalıdır ki, hansısa səbəbdən hakimiyyəti ona ötürmək istəsələr, onun bir konstitusion bir dövr ola bilər ki, həmin dövrdə onun bir geniş səlahiyyətləri yarana bilər, yeni seçkiyə qədər o açıq. Çıxar millətin qabağına, deyər ki, artıq uzun müddət ki, bir ailənin hakimiyyəti var, mən doğru hesab eləmirəm, artıq bu ailədən deməli, üçüncü bir şəxsin də hakimiyyətə gəlməsini mən özümə vəzifə bildirəm ki, ölkədə demokratik seçki şərait yaradım, özümə bunu borc bildirəm və siz görəcəksiniz ki, mən doğrudan da xalq iradəsinə hörmət eləyirəm, mən bu xalqda çox minnətdaram ki, bizim ailəmizə bu qədər dözüblər. İndi də bu xalqın qarşısında öz məsuliyyətimi doğruldub, demokratik seçki keçirəcəm və bizim ailəmizdən artıq bu seçkilərdə namizəd olmayacaq. Bu başqa məsələ, bu olar doğrudan da islahata keçid.